Kızıl karanlık artık yırtılmaya başladı. Gökyüzü ay yıldızla örtülmeye başladı. Bir yanımdan yük düştü. Bir yanım hala yükte. Sıra Doğu Türkistan sıra şimdi dövlətdə dövlətimizin türk dünyasında öz mövqelərini möhkəmləndirmək və türk dünyasının problemlərini üstlənə biləcək bir hala gəlməsi üçün öz töhfəmizi verməyə çalışırıq və bu baxımdan bizim 7 dövlət bir millət kültür və dayanışma dərnəyi baştəmsilçiliyi nəzdində aprelin 3-dən etibarən 7 dövlət bir millət ə, konseyi yəni şurası kurulmuşdur. Bu şuraya elmi adamları və gənclər daxil edilmişdir. Bunun da əsas məqsəd və səbəbləri ondan ibarətdir ki, elmi adamları ilə biz türk dünyasının ümumiyyətlə elmi çevrələrində nüfuzumuzu artırmaq, eyni zamanda türk dünyasının elmi çevrələrində bu türk birliyi ideyasının inkişaf etdirilməsi, gənclər vasitəsi ilə də bu fəaliyyətlərin daha çevik bir şəkildə həyata keçirilməsinə çalışırıq. Daha çox düşünürük bu qarşılıqlı gəzintilərin təşkil olunması. Yəni səfərlərin təşkil olunması. O tutaq ki, Qazaxıstanda bir tədbirin keçirilməsi, Türkiyədə bir tədbirin keçirilməsi, yaxud Orta Asiyadan bizim o qardaşlarımızdan ibarət bir heyətin Azərbaycanə gətirilməsi, başqa ə, Türk Respublikələrinə bu cür səfərlərin təşkil olunması, çünki ə, artıq ə, bunun üçün bir zərurət yətişib.